Növbəti sual. Qazeta saytından Dəniz Pənahova. Cənab Nazir, birinci sualım sertifikasiya imtihanı ilə bağlıdır. Bildiyimiz kimi ixtisasca müəllim olmayan, amma yüksək balla müəllimliyə qəbul olan şəxslər var ki, onlar sertifikasiya imtihanı zamanı əgər imtihandan kəsilərsə, onların aqibəti necə olacaq? Müəllim fəaliyyətinə davam edəcəklərmi? Digər sualım isə bölgələrdə çalışan bir çox müəllimlərin dərs saati çox azdır və bu müəllimlərin maaşına da təsir eləyir. Gələcəkdə müəllimlərin maaşının artırılması ehtimalı varmı və yaxud da dərs saatinin artırılması? Təşəkkür edirəm. Məsələn, rəsim müəllimləri və digər müəllimlər aiddir. Təşəkkür edirəm. Burada da birinci sualınızı məncə mən belə cavablandırım ki, baxın, bizim üçün sertifikasiya mahiyyəti budur ki, keçmişdə nə olub-olub, yəni insanların bir qisminin biz 30 il ərzində çox sürətlə inkişaf eləmiş ölkəyik. Yəni bizim hər 10 ilimiz o qədər fərqli olub ki, 93-cü ilin 92-ci ilin reallıqları ilə bugünkü reallıqları müqayisə etmək olur. Amma bu adamlar hələ də bəziləri məktəbdə. Nə mənada? 90-cı illərin əvvəllərində keçidlərdə diplom almaq mümkün idi. Bizim bəzilərimizin bu yadına gələ bilməz, amma həqiqət budur. Və bir çox hallarda bu diplomların həqiqiliyini və yaxud saxtalığını sübut eləmək mümkün deyil. Məsələn, adam gəlir bizə təhsil nazirinə, əlində bir kağız var, üstündə yazılıb diplom, onun üstündə imza da var, möhür də var. Amma o dövlət nümunəli sənət deyil. Biz bunu saxta sənət ilkin olaraq bunu ehtimal edirik. Adamı çağırıq, soruşur ki, bu sənəd nədir? Məsələn, gətirir, bir hələ şəkildə göstərir ki, bu diplomu ona 93-cü ildə verəndə orada təhsil nazirinin əməkdaşı da olub. Həqiqətən də şəkildə var bu adam. Yəni, sonra rəhbəri çağırıq ki, necə olub bu diplomu vermişsən? Adamın izahı bu olur ki, o vaxt müharibə gedirdi, valla diplomu çap eləməyə pul yox idi. Onları xahiş elədim kimdənsə, bunu çap elədi, bunu verdi. Çünki adamlar üstümüzə gəlirdi, bilmirdim ona nə verim. Yəni, deməyim, ona nə barədir ki, indiki mərhələdə geri qayıdıb kimin diplomunun necə olmasını müəyyən eləmək qeyri-mümkündür. Amma nə mümkündür? Hər bir adamın hal-hazırdakı biliyini ölçmək mümkündür. Və biz deyirik ki, adamın biliyi varsa, onun keçmişdə nə baş verib də bugün əgər o məktəbdə öz fənnini bilirsə, biz onu azərbaycanlı uşağın qabağına buraxa biləcəyik. Yox, öz fənnini minimal bilmirsə, üzr istəyirəm də, yəni istəyərsiniz sizin övladınıza öz fənnini bilməyən müəllim dərs etsin. Mən də istəmərəm də. Onda da biz nə haqqında danışırıq, sertifikat haqqında danışırıq, sertifikat olmasın. Yəni mən deyirəm ki, əgər biz istəyiriksə ki, öz fənnini bilməyən adamlar bizim övladlarımıza dərs etsin, o adamlar xahiş edirəm, necə deyərlər, özlərini müəyyənləşdirsinlər, biz onlarla ayrıca danışaq ki, yox, əgər adamlar deyir ki, mən istəyirəm ki, öz uşağıma mənə savadlı adam dərs etsin, amma başqasının uşağına kim dərs deyirsə desin, bu düz deyil. Məsələnin mahiyyəti budur. O ki, qaldı, deməli, ikinci sualınızı bir də xatırladım, qeyd eləmədim mən. Bölgələrdə çalışan... Saat. Burada bu da yenə düşüncə və reallıq məsələsidir, nə? Və keçmişlə bağlıdır. Məsələ nədir? Azərbaycanın sadə riyaziyyatdır əslində. Azərbaycanın məktəblərində təsdiq olunmuş bir tədris planı var. Bu məsələn 8-ci, 9-cu sinifdə, 10-cu sinifdə 35-36 saat bir uşağa tədris olunur. Müəllimin maaşı bu saatlardan hesablanır, düzdürmü? Məsələn, əgər bir məktəbdə 32 saat fizika varsa, saat var da, yəni uşaq sayına görə 32 saat fizika var da və ora nə vaxtsa, hansısa səbəbdən 8 nəfər müəllim işə götürülübsə, 32-ni 8-ə böləndə nə edir? 4 saat edir də, yəni ki, hərəyə orta hesabla 4 saat düşəcək. Biz də o 4 saatı o müəllimlərə veririk. Hə, biz mi götürmüşük o müəllimləri? Yəni, baxın, o müəllimlərin işə götürmə tarixlərinə gəlin baxaq da. Yenə də qayıdacaq həmin o müəyyən mənada qaranlıq saydığımız dövrə ki, tənzimləmə olmayıb, müəyyən mənada məktəb direktorları işə özləri götürüb müəllimləri. Həmin adamların bəziləri hətta içində həyatda yoxdur, başa düşürsünüz, amma müəllimlər oradadır. İndi bu müəllimləri işdən çıxartmaq da düz deyil, çünki bu onun günahı deyil. Müəyyən mənada müəllim orada işləyir və mən onun əmək müqavilə. Amma həqiqət bundan ibarətdir ki, məktəbdə nə qədər saat varsa, bunu biz müəllimlərə veririk. Başqa bir saatları mən süni şəkildə necə artırım? Onda uşaqlara gərək 8 saat həftədə fizika keçim ki, kimsə əmək qalsın. Bu da mümkün deyil, düzdürmü? Ona görə məncə bu tipli sualları müzakirə eləyəndə, məsələn, statistikaya baxmaq lazımdır. Və biz bu statistikanı paylaşa bilərik. Bu il mən, bütün bizim əlimizdə bu statistika var. Baxacaqsınız ki, bir çox məktəblərimiz var ki, 6, nə bilim, 8 ibtidai sinif var orada, hərəsindən 2 dənə olmaqla. Amma orada 22 dənə müəllim var. Niyə o müəllimlər var? Ayrı sualdır. Yəni, səmimi olaraq mən də bilmirəm o müəllimlər niyə var orada. Və mən də bilirəm ki, o müəllimlər son illərdə oraya işə götürülməyib.
Çünkü son il biz şagird müəllim nisbətinə çox diqqətlə yanaşırıq. Ona görə də vakansiyaların sayı az olur. Bəzən deyirlər ki, filan müəllim filan yerdə 67 yaşı oldu, işdən çıxdı, niyə o yeri elan eləmədi, siz o yeri gizlədirsiniz. Mən deyirəm, gizlədmirəm, mən bu sayı istəyirsə şəffaf şəkildə sizinlə paylaşım. Siz görəcəksiniz ki, orada 22 müəllim var, 8 sinif var, biri gedir, 21-i qalır, yenə müəllim çoxdur. Mən ora yeni adamı 22-ci müəllim kimi göndərəndə onun 3 saat dərsi olacaq. 3 saat da tam ştat deyil, ona görə də maaş aşağıdır. Bu olduqca vacib. Sadə riyaziyyatdır ki, çox sadə riyaziyyatdır da bir neçə ədədi bir-birinə böləndə niyə maaşların aşağı olduğunu başa düşmək olar. Çünki saylar müəyyən mənada bəzi məktəblərdə çoxdur. Xüsusilə bəzi bölgələrimizdə biz bunu əsaslı şəkildə çox olduğunu görürük. Təşəkkür edirəm.